Bu da palaz təqdim edir. Nağıl reallığa dönəcək. Peşəkar müəlliflərdən uşaqlara həsr olunmuş inanılmaz yeni işənliyi. Sehirli buta. Yanvarın 2-si, 3-ü və 4-ü. Buta palazda. Biletləri şəhərin kassalarında əldə edə bilərsiniz. Əlaqə telefonları 012-598-1765-050-295-33-33. İnformasiya dəstəyi Deyaz, Trend Az, Milli Az. Təşkilatı dəstək Bolşoy Praznik, S-Design, Cinema Plus. Belə gözəl yeni ili qaçırmayın.